Ben çok sevinirim ki bize böyle geçer bir mektep dikildi. Bizim bundan evvelki mektebimizde böyle bir şerait yoktu. Bizim taze mektebimizde her bir şerait var. Sınıflarımız ışıklı ve geniştir. Biz çalışmalıyız ki bu taze mektepte daha yaxşı ve daha geçen okuyaq. Söhbət Sazlının Ucqar yaşayış məntəqəsində Orta Muğam kəndində inşa edilən yeni məktəb binasından gedir. 432 şagird yeli məktəb binası Heydər Əliyev fondunun dəstəyi ilə yeniləşən Azərbaycana yeni məktəb layihəsi çərçivəsində inşa olunub və 2 mərtəbəli 3 korpusludur. Sınıflərə fikir verir. Çox müasir, geniş sinif otaqları var, işıqlı otaqları, hər cür müasir avadanlıqla, məktəb ləvazimatla təhsiz olunub. Artıq elə bilirəm ki, burada nə şagirdlərimiz, nə də müəllimlərimiz bir əziyyət çəkməyəcək. Ümumiyyətlə, yeni tikilən təhsil binasında zəruri olan bütün inventar və avadanlıq quraşdırılıb. 2 hektardan artıq ərazini əhatə edən təhsil müəssisəsinin həyətində stadion və qaçır zolağı salınıb. Şagirdlərin asudə vaxtını səmərəli keçirməsi üçün 2 istirahət güşəsi də qurulub.